Bəs heyvanları, onları yaxalayan xəstəlikdən necə qorumalı? Mütəxəssislərin bununla bağlı tövsiyələri var. Onlara sadəcə əməl edən yoxdur. Nəticədə ki, Cənub bölgəsinin ən iri heyvandarlıq rayonu olan Masallıda malqara arasında yayılan xəstəlikdir. Tək bir kənddə 100-ə qədər iri buynuzlu malqara tələf olub. İkisi ölüb, biri də ölmə üzrədir. O dənələrdə ki, siz də gördünüz, inəyində biri belə, bazarda belə ölü qiyməti 700-800, baxır inəyədir heyvana, 900-də, balalı heyvan 900 manata gedir. Masallı rayonun kətlərində, malqara arasında kütləvi tələfatı səbəb olan xəstəlik yayılıb. Sakinlər, iri burnuzlu heyvanların qənimi olan xəstəlikdən təkcə Təzəkən kəndində 100-ə yaxın malqaranın tələf olduğunu iddia edirlər. Mənim 2 dənə malqaram öldü. Daha kimin öldü? Bir də mənim qardaşımın bir dənə öldü. İkisi də danalar xəstədir. Biri ayıldı, biri öldü. İki dənə heyvanım qıçından tutdu, öldü. Biri çölə vurdu, topa-topa, belə-belə yara bastı. İndi biri qalıb, dana qalıb, iki dənə nənəsi öldü. Kəndin baytar həkimi tələfata nodulyar dermatit xəstəliyinin səbəb olduğunu deyir. Yay aylarında ölkənin digər bölgələrində yayılan xəstəlik indi də cənublu fermerləri hədəf seçib. Təxminən bu xəstəlik harusa ay yarıma qədər davam edir, ində davam edir. Bunun içində ölənlər də var. Harusa demək olar ki, hər iki evdən bir bu xəstəlik var. Elə heyvanlar sağalır, yüngül formada olanlar sağalır, ağır formada olanları nə qədər müalicə edirik, effekt vermir. Yaranmış vəziyyət rayon rəsmilərini də ciddi narahat edir. Onlar tam müalicəsi və peyvəndi olmayan xəstəliyə qarşı profilaktik mübarizəni effektli hesab edirlər. Bunun nə məsələsidir? Yay vaxtının quraqlığın keçməsidir. Heyvanın müqaviməti yoxdur, bədən müqaviməti yoxdur. Heyvan vaxt əsri sizdirilməyibdir. Müalicə tədbiri də ki, birinci dezinfeksiya işləridir, aparılır, ağrışəsi dərmanlar da tətbiq edilir. Rayon Baytarlıq İdarəsinin rəsmisi malqara arasında kütləvi ölümə təkcə nodulyar dermatitin yox, qızdırma və digər yanaşıq xəstəliklərinin də səbəb olduğunu, bu istiqamətdə müalicə tədbirlərinin aparıldığını bildirdi.